Salam, axşamınız xeyir. Mənim də e, 23-cü sualından başlayıram. Deyir ki, elə bir tənlik həll etməliyəm, birinci növbədə. Bu tənliyi həll etdiyimdən sonra x-i necə tapsam, gətirib burda yerinə qoymalıyam və ifadənin qiymətini tapmalıyam. Hə, e, birinci tənliyi köçürdüm bura. Yazı 5 x/5 - 3 mötərizə 2x - 3 belə bir x + 24. Hə birinci elə eləyək. Hə, Burda nə eləyəcəm? Bax bu belə bir e, ədədlə mötərizə arasında vurma işarəsi qoyulmur. Deməli burada vurmadı da. 5 vuracağam x-ə eləyəcəm 5x + 5i vuracağam. 5ə 25 mötərizənin qabağında e, rəqəm vurulanda deməli bunu bura da vurmalıyam, bura da vurmalıyam. çıxılsın. 3-ü vuracağam e, 2x 6x 3 sıfır adıcam 3 sıfır burada plus koyacağım çünkü mənfini mənfiye vururam 9 beraberdir x üstü gel 24 Bak, burada ne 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 döy o mənfi 3 sıfır mənfi 3 vurdum 2x gözlük mənfi yazdım qabağına e, mənfini mənfiye vuranda da müsbət yazdım demeli indi x'ları bir yere keçirdiyim rəqamları da bir yere keçirdiyim mənfi alınmaması üçün burada bərabərlik qoyuram ortaya. Yazıram x, bax b x. Rəqəmləri bu yza keçirirəm çünki mənfi alınmasın. Os mənfi alınmayacağıq, prosti asan da olsun da. üstə 6x, bax bu üstəcıx 5x. Deməli indi bular da bu yza keçirməliyəm. Burada nə var? 25 + 9, bax bərabərlik bu ə, sol tərəfində olduğuna görə Yəni burada heç bir dəyişiklik olmayacaq. Çıxılsın 24. Üstə gəldi çıxma yazdım. Bərabərdir. X-in üstünə 6x gələndə 7x eləyir. 7x-dan da 2x, 2x 5x-nı qalır 2x. Burada 24 25-in üstünə 9 gələndə eləyir 34. 34-dən də 34-dən də 24 çıxanda qalır 10. Burada da x = 5-ə. Yəni burada 10-u böldüm 2-yə də, x-imiz oldu 5. Hə, demək olar ki, misalımızın yarısınımla çoxun həll eləmişik. İndi 5-i gətirib burada yerinə qoymalıyam. Bu ifadə necə ifadədir? Bu 2 mötərizə 6x - 3 mötərizə bağlanır üstə 6, mötərizə bağlanır, vur 2 böl 3 üstə 1 bərabərdir. beraberdir. Bunu həll edemeliyim. Demek ki, x'i neyse tapdım. x'i tapdım 5. Düzdür. 6 ee, vurulsun 5, çıxılsın 3. x'i 5 tapışam da. Üstü gəlsin 6, vurulsun 2, bölünsün 3, üstü gəlsin 1. Beraberdir. Ee, Burada 6-6 alt yazıram. 6-5'in 6-5'in 30. Düzdür, 6 * 5 = 30. Deməli, 30-dan 3 çıxanda qalı 27. Bax, bu mötərizə getdi, bax, bu mötərizə. Bax, bu mötərizənin içi var, ha? bax, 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 bura. Elədi 27 + 6. Mötərizə bağlandı, vurulsun 2, bölünsün 3 + 1. İndi bu mötərizəni həll eləməliyəm. Bu oldu neçə? 33. Düzdür? vurulsun 2 bölünsün 3 üstəgəlsin 1 bərabərdir 33-ü 2-yə vuranda 66 bölünsün 3 üstəgəlsin 1 66-nın 3-ə böləndə 22 üstəgəlsin 1 bərabərdir 23 Deməli burada cavabımız oldu nə? D bəndi 23. Keçək digər suala. Bax hissə-hissə yavaş-yavaş astı-asta Ə, həll elədim bunu. Yəni buna 2 dəfə, 3 dəfə baxıb bu tənliyi həll eləməliyəm, çünki bir dənə sual düşür bu tənlikdən. 66 kq balı 3 kq-lıq və 5 kq-lıq bankalara necə, neçə üsulla yığmaq olar? 66 kq-lıq balı, 3 kq-lıq və 5 kq-lıq bankalara e, neçə bankalara neçə üsulla yığmaq olar. Bax ne da buna. Altmış altı. 66 şu dedim. Bunun hamısını yığdım hamısını yığdım. Neçiyə 3 kilogramlık bankaları. Böldüm 3 e. 22. Bu bir üsul. Yani deyir ki 66 kilogram balı, 3 kilogram ve 5 kg bankaları neçə üsulla yığmaq olar? 22'ye bölü, gel bunu impuls dempozay yani, böl böləcüyəm böl prosta hələ yazmayaq. Belə yəzsək bir dənə cədvəl qura yözüm üçün. Deməli 3 e, üç kqramlıq demir, 3 kqramlıq. Onda e, böləcüyəm. Məsələn bura olacaq. Bax bura yazıram 5, bura yazıram 3. Güzdür. Burada da 60 6 seçim üsuludur da bura. E burada 0 olsa, 0 dənə 5 yolu bank olsa, burada 66-nı böləcəyəm 3-ə. Hə? Yəzə 22. Bax bir üsul bu. İkinci usul Bura 1 yazsam, 1 yazsam, bura olacaq bir dənə 5 yoluq izahsın deyir ama demek 66'dan çıksam 5 kalacak 61 Əməliyyat e, nə isə 6 e, e, nə isə 3-ə vurduqda 61 eləmir. Yəni bu 61 kq qalsa bu 3 qlo banklara yığa, yığa bilməyəcəm mən bunu. Başa düşdünüz necə? Görək ki 61 kq bal var. Hə, 66-nın 5-ini birdə elədim axı. E, qaldı 61 kq. Yəni 61 kq-ı mən 3 qlo banka yerləşdirə bilmərəm. Demə bura 2 də qoysam, bura təki 2 qoydum. 2 qoydum, olacaq burada 10. 10 kq bal getdi, qaldı 56. Nə isə e, 56-nı da 3-ə bölmək olmur. Ya yəni, nə isə 56 e, 3-ə vura biləndə 56 eləmir. Burda olmalı 3. 3 dənə 5 kq-lıq bal olsa, götürsəm 66-dan çıxacağam 15-ə. Qalacaq 1, burdan da bunu çıxanda qalacaq neçə? E, 5, 51. Deməli e, 3 dənə 5 kq-lıq burda qaldı 51. L bir də böləsəm 3 eləyəcək 17. 17 dənədə ney-ney yeyərəm. E, 3 kq-lıq. Demə bu 3 üç artacaq də. Burda da 6, 6 dənə 5 kq-lıq olsa olacaq 30. 66-dan çıxacağam 30-u. Qalacaq nə qədər? 36. 36 də o 36 kq-u da 3 kq-lığa yerləşdəndə olacaq 12 dənə. Sonra burda qalsa 9 9-dan olsa evet, 95-in 45 66-dan çıxacam 45-i 1 21 21-i də 3 kq-lıq olan da bəzə 7 dənə 7 dənə 3 kq-lıq El olmadı. Ya səhv öldüm mən bunu. Demə bura 12 12 dənə 5 kq-lıq olsa, 12 dənə 5 kq eləyəcək nə qədər? E, 60 eləyir də. 60 da qaldı 6 də 6 deyəcək 2 dənə. Demək 1 2 3 4 5 üsulla. Və neçə üsulla yığa bilərəm? 5 üsulla. Bir az çətin tipli məsələdir bu. Amma düz e, böləy ilə də olsa yaza biləyib bunu. 5 üstü C bəndidir. Bax, bir də ətraflı izahım verim. Bax, tutaq ki 5 kilo 5 kq-nı seçmirik. 66 kq-ın hamısını yerləşdirəcək 3 kq-lığa 22 dənə banka lazım olur. Sonra 3 dənə 5 kq-lıq seçirik. 3 dənə 5 kq 15 kq. 66-dan çıxıram 15-i, qalır burada 51. 51-i bölürəm 3-ə, eləyir 17. -də. 17 dənə də 3 kq-lıq. Sonra 6 dənə 5 kq-lıq seçirəm. 6-dan 5 kq-nı seçəndə 30 kq bal gəlir, yerdə qalır 36. 36-nı da bölürəm 3-ə, eləyir 12. Sonra 900 dənə 5 kq-lıq seçirəm. Elə 45. 45 66-dan 45 çıxıram, qalır 21. 21-i bölürəm neçiyə? 3-ə eləyir 7. Sonra gedirəm 12 dənə 5 kq-lıq seçirəm. 12-dən 5 kq-lıq seçəndə olur 60 kq. 66-dan da 60-ı çıxıram, qalır 6 kq. 6 kq-u da 2 dənə 3 kq-lıq yerləşdirirəm. 1 2 3 4 5 dənə Sora gəldik bura. Di bu e, olduğuna görə bu şə x/18 = y/12 = z/22 = t olduğuna görə aşağıdakılardan hansı doğrudur? E, bunu bir dən yazın. x/18 = y/12 = z/22 = t-yə. Hə? olduğunu görə şərtdə. Bunları bir, bir iki dəfə yazmışıq, çox yazmışıq bunları. Bura hamısını bir dənə rəqəmə bərabər eləyirəm. X böl o 8 bərabər eləyirəm neçiyə? 2-yə. Burdan da x bərabərdir 2-ni vururam 18-ə 36. Burda yazıram x = 36. Bir tərəfdən yazıram. Birincini tapdım. İkinci gəlir y y bölünsün 17 12 hə Yenə, e, bərabər 2-yə. Yenə bax burda 2-yə bərabər elədiyimə görə e, burda da 2-yə bərabər eləyirəm. y = bu e, 12-ni vurdum 2 24. Burda yazıram y = 24-ə. Sonra sonra nə idi bu? E, z / 22 = 2-yə. Burda nə yazıram? z = 44-ə. Çünki 22-ni bun vurmalıyam da buna. Burda fikir verirsə, bunu vurmalıyam buna. Burda olmadı 24. 24-ü bölməliyəm 12 2 eləməliydi. Z bərabər neçiyə? E, 44-ə. T-ni də deyim demişəm də 2-dir e, T. Ha, bu buradan bir dənə e, bərabərlik olmalıydı. Deməli burda iki cür cavab ola bilər. İki cür cavab ola bilər, amma iki cavabın ikisini də verə bilməzlər. Burda T kiçikdir. Bax T ən kiçiyi T-dir də. Kiçikdir Y-dən kiçikdir x-dan, kiçikdir z-dən. Bir də bunun əksi ola bilər də. Z böyükdür x-dan, böyükdür y-dən, böyükdür t-dən. Əslində eyni eyni şeylərdir. Bir dəfə belə deyir, bir dəfə belə deyir. Görək hansı var burada. Cavablara baxay. E, bu bərabər-bərabər yoxdur burada. Bu heç bir cavab çıxacaq buradan. Deməli e, t var görək t-nən başlayan var. Bu nə də işıq düşdü bura. T-nə başlayandan yox, bunda Z-nə başlayana baxacağıq. Z, başlayan başlayan. z böyüşdür, böyüşdür, > X-dan > Y-dən bu da D bəndidir. Bax D bəndidir. Cavab oldu D. Hı. Yenə də tənlik. Bir dənə tənlik var, bu tənliyi həll etməliyik. Yazır 60 - 48 / 8 * 13 - y 23 mötərizə = 57. Hə, bu tənliyə baxaq. Bu tənlikdə bu tənliklə biz sertifikatlaşdırma çətin tənliklərdir. Yəni bu sertifikatda ola bilsin heç belə tənlik düşməsin. Yəni bunu bilirsiz, buna asandan lap rahat bilmək olur. Bu mix səviyyəli tənlikdir. Deməli ə, azalan, bu azalan, bu bütün çıxılan, bu da fərq. Buradan bax səbrinə yazırıq 48 bölünsün mötərizə açıram 8 vurulsun 13 çıxılsın x 3 mötərizəni bağlayıram bərabərdir 60-dan çıxıram neçənə 57-ni qalır 3. Bu boyda mötərizənin cavabı 3-dür də elə belə. İndi bu bir dənə mötərizə burdan silirəm bir dənə də burdan silə. Mötərizə siləndə e ehtiyatlı olmaq lazımdır ki, yəni eyni siləsiz. Burdan da burdan da. Oldu 48 bölünsün 8 vurulsun 13 çıxılsın x 2 iki mötərizə isə bərabərdir 3. İndi burada nə edəcəyəm bax? 48-i nəyəsə bölüb eləyib 3. Bu nəyəsəni təzədən yazıram bura. vurulsun 13 çıxılsın x 2 iki mötərizə bərabər yavaş-yavaş bərab balacalaşacaq. 48-i böləcəyəm 3-ə. 16 eləməli məncə. 16 eləyir. İndi bir dənə də burda mötərizə siləcəyəm. Bir dənə də burda mötərizə çıxıləcəyəm. Həce 8 vurulsun 13 çıxılsın x bərabərdir 16. Vuruq vuruq hasil 13 çıxılsın x də mötərizədə yazma etməyəcəyəm buna. Bərabər 16-nı böləcəyəm 8-ə. 2. x bərabərdir azalan çıxılan fərq məhsul çıxılan aza çıxılanı tapmaq üçün azalandan fərqi çıxmaq lazımdır. 13-dən də bunu çıxadım, qaldı 11. Biz şuraya cavab 11 var. Ya bəlkə başqa nəsiz soruşurdu bəlkə bizdən. Hə, x-i deyir, tap 11-dir də. X-i tap 11. Sonra belə bir şey yazıb e, neçənci e, 34-cü, 24-cü sualda belə bir şey var. Yazıb 12 metr üstü gəlir 34 destimetr. Biz bunu neyin? Bu metr üstü gəlmək olmaz. Bunu anca belə eləyə bilərəm də mən. 12 metr. 1 metrimiz neçə destimetrdir? 10 destimetrdir də. De, 12 metr eləyir 120 destimetr. Özdə, özdə millimetrlə verir. Bax. İndi bunun ikisi də de neyin? Destim, bu destimetrdir. Bunu da çevirək destimetr. 120-nin üstünə gələk 34 e. ə e, 4 5 1. Elə đi 154 e, 154 dımı, yəni desimetr. 154 desimetrini millimetrə çevirəndə, bax bizdə e, ən kiçik ölçü vahidi millimetr idi, düzdür? Sonra gəlirdi santimetr, sonra gəlirdi desimetr, sonra gəlirdi metr, sonra gəlirdi nə kilometr. Metrlə kilometr arasında 1000 var idi. Buların qalanının hamısının arasında 10 var idi. 10. Deməli indi biz nəyinirik? E, biz hardan hara gedirik? Desimetrdən desimetr digərilir millimetrə. Deməli 100-ə vuracağıq da buna. 154-ə vuracağam 100-ə. Bərabər 154 yanında 2 dənə 0. 15400. 15400 de hardadır bu variantında. Hə, bərabərsizlik idi bu. Bu bərabərsizlik. Bir dən yazayım bu bərabərsizlik. Yazıb 3 böyük bərabərdir. 3 ikiz çıxılsın. 3 böyükdür. 33'dən. bərabərsinin neçə natural həlli var? Natural həlli, yəni burada mənfi ədəd olmaz, kəsr ədəd olmaz, bunları istəyir. Biz bir dənə burada 3-dən bu 3-dən qurtulay. Bu 3-dən qurtulay. Bu 3-dən qurtulmaq üçün bunların hamısının üzərinə 3 gəlirəm. 3 gəlirəm. Çünki mənfi ilə müsbət baba bu 3 gedəcəyişində. Yəni bu 3-dən 3 üç çıxacağam. Yerdə qaldı 6 = 3x, düzdür? Bu da bölüşdür 36-dan x-in yerinə nə qoya bilərəm? x-in yerinə 2-ni qoya bilərəm. Düzdür? 2 3-ün eləyəcək 6. Düzdür? Bu bir dəm hələ belə yazım. 6 bərabər 2 3-ün 6, bu da bölüşdür 36. 2 mən nə deyə bilərəm ki? Baba, düzdür? 2 3-ün 6, bu düzdür də. Deməli x-in yerinə 2 qoya bilərəm. x-in yerinə qeyd yazıram. 2 qoya bilərəm, 3 qoya bilərəm. Çünki 3 3-ün 9 yenə ödəyəcək. 4 qoya bilərəm. 5 qoya bilərəm 15. 6 qoya bilərəm, 7. Hə? 8. Ə 3 sətin 9, 9 qoyaa bilərəm. 3927, 10 qoya bilərəm. 11 qoya bilərəm. 12 qoya bilmərəm. Çünki 12 qoysam 36 eləyəcək. 36 eləsəm alınmayacaq. 1 2 3 4 5 6 7 8 9 10 dənə həlli var bunun. 10 dənə həlli var. Nə az, nə çox, 10 dənə. Bax bu da ha. Var cavab, hə, bu da ha. A bəndində 10 dənə. Bu bir də izahım verək. Va yazım 3 > 3x - 3, 3. = 33-dən. Biz burada bu 3-dən qurtulmalıyıq də. 3-dən qurtulmalıyıq. 3-dən qurtulmaq üçün bunun üstünə 3 gətirəm. Buların da üstünə 3 gətirəm planı düşünürəm. Yeni ifadəm olur 6 > 3x çünki bununla bu gedir işinin dalıca > 33-dən. Bu yerin 2 qoyuram ödür, 3 qoyuram ödür, 4, 5, 6, 7, 8, 9, 10, 11. Hə bir də indi bunun 11 ödürüm 11. Hə bu 33 də 36-dır, deyirəm axı. 11. Hə, i̇ndi bir, dənə, ə, məsələn, bu, bildirir, ödeyir, bir də nə məsəl bu 11-i bilirük də, bu 2-yə deyir, bilirük. Bir anda böyünü yoxlayaq. Gör nə demək istədiyimi baxay də. 6 e, > 3i vurdum 11-ə 33, düzdür? 33 böyüdü də 6-dan. Düzdür? Düzdür. Amma 36-dan kiçikdir. Hə, bura 12 qoysaydım, bu olacaqdı 6 > 36. Bu ödəyir, düzdür? Amma 36 36-dan böyüdür axı. Boyu isə 12 ödəmədir. 2-dən 11-ə qədər bütün ədədlər 10 dənə dəd ödədi 10 dənə. Yenə tənliyə gəlirik. Yenə bir də nə tənliyimiz var. Bir də səbrlə bunu köçürdək. Deməli səbrlə köçürdük. D 2 mötərizə 75 bölünsün Demə 1 2 mötərizə 4x + 3 vurdu vur 5 + 13 bağlay bölünsün 6 - 1 Allah nə qoydu tənlik idi bu vurulsun 4 = 8 İnşallah köçürdən səhv eləməmişəm tənliyini həll etə. Hə, Yavaş-yavaş həll eləyəcək tənlikdir bu. Nə bu tənlikdir bu? Hə, indi burada bax. Bunu e, vur 4-lük, böl 4 kimi keçirdəcəm mən. Yoxsa bax buranı bütöq saxlayacağam bütö. E, bunu keçirdəcəm e, bu tərəfə. Səbrlə yazaq. 75 bölünsün 2 mötərizə 4x + 3 vurulsun 5 qurbanı qoyaq. Bağla üstəgəlsin 13, bağlayıb bölünsün 6 - 1 mötərizəni qoyaq bərabərdir e, 4-ü e, bölmək kimi keçənlərindən belə 8-i 4-ə böləndə elədi 2. 2 elədi. İndi bir mötərizə burdan siləcəyəm, bir mötərizə burdan siləcəyəm. Yeni bitanliyimiz yaranacaq. Orazə 75 bölünsün 2 mötərizə 4x üstə gəlsin 3 vurulsun 5 bağla + 13 bağla bölünsün 6 bərabərdir. Elə bu, bu çıxma var idi ya. Bu üstə gəlmək kimi keçdi bu yza. 2-nin üstünə 1 gəldim. Elə də 3. Ha bax bu da asandır. Bax bunu da, da təzədən yazmayaq də. Bölmə də vurma kimi keçəcək bu yza. Elə bir 6-nı vuracaq 3, elə deyəcək 18. Yazıram bərabərdir 18. Bərabərdir 18. Hə indi bir dənəm e, ney neyə burdan mötərizə siləcüy. Bir dənə burdan, bir dənə burdan. Olacaq 75 bölünsün 2 mötərizə 4x + 3 vurulsun 5 üstə gələn baba bu mötərizəyə qoymalıyam görürsən? Yadmama çıxmışdı. Bu bölünsün üstəgəsin 13 bərabərdir 18-ə. Hə indi burada biz misalları həll eləyəndə, nəsə misal eləyəndə, yəni bölməyə gələndə deyirdi birinci bölmə gəlir. Amma tənliklərdə birinci üstəgəlməyə çıxmalı olunmalıdır. Hə deməli bu bu rəqədə saxlayır. Bu rəqədə bu bir dənə toplamadır. Düzdür? Bu toplanan, bu da cəm. Məhsul toplananını tapmaqdan ötrə, məhsul toplananı tapmaqdan ötrə nə etdik? Cəmdən məlum toplananı çıxırdıq. Elə bir dəqiqə köçürdüm, ekot köç, köçürdüm. 75 bölünsün bu 5-piyə sıliqası oldu. 75 bölünsün 2 mötərizə 4x üstə gəlsin 3 vurulsun 5 bərabərdir. Çıxma kimi keçdi bu yüz oldu 5 düzdür. E, necədir? 18-dən 13-ü çıxdım, qaldı 5. İndi nə edirəm? 75-i, baba, baba, 75-i nəyə bölsəm 5 eləyər? Bu nəyəni bududan təzədən yazmalıyam. Yəni uzundur olsa yazılmalıdı da bu neyə? Bərabərdir. 75-i də e, 5-ə böləndə neçə eləmədi? 15, 15. Hə, indi bir dənə mötərizə burdan siləcəyəm, bir dənə burdan siləcəyəm. Ocaq təzədən 4x + 3 * 5 = 15-ə. Bu 5 bölmə kimi keçəcək bu yusa. Olacaq 4x + 3 nəhayət bitir. E, 15-i böləndə 5-ə edir 3. Hə? 15-i bölürəm 5-ə, edir 3. Hə, burada desən nəsə 4x = 3-dən 3 çıxacağam, qalacaq 0. x də bərabərdir 0. Cavab elədir 0. Bu tənliyin cavabı 0-dır. Ayaxdan 1 saatdır yazır, o bu indi cavabına bax sən Allah. 0 a bəndə. Dəribədir, yenə hə, 2. Ey, qalıb ki, 4 dənə qalıb. Deyir ki, 3 fəhlə 3 3 fəhlənin 12 günə bitirdiyi işi neçə fəhlə 9 gün. Hə, bu tənasıbdır da. Bax, 3 fəhlə bir işi neçə günə görür? 12 günə. Bax, bir pozum bir dənə. 3 fəhlə işi görür 12 günə ə e, bütünə bitirdiyi işi neçə fəhlə x fəhlə neçə günə görəcək 9 günə hə burada 3 fəhlə işi 12 günə görürsə deməli burada fəhlələr çoxala çoxalır gün azalır demə bu tərs mütənasibdir də Elə də ö, təsmin tənasub olur da. Bax, fəhlə 3 fəhlə 12 günə görsə, ta ki burada 6 dənə, məsələn deyim, 6 dənə fəhlə olmalıdı ki, gün azalsın da. Ona görə də mən demək istəyirəm ki, bu belə vurulacaq, çarpaz. Yəni 9x biz tənasubu belə vururdu axı, belə. Bu belə vurulmayacaq. Bu düz düz vurulacaq, bax belə. Bax belə. Hə, 9x bərabərdir 36-ya x də bərabərdir 4-ə. -də. 4 dənə fəhlə olmalıdır ki, 1 dənə fəhlə çox olmalıdır da burada. 1 dənə fəhlə çox olmalıdır, 4. Əməlləri yerinə yetirin. Yetirək də. Bir dənə yenə səbrlə yaz ayı bunu. 2 mötərizə 60 bölünsün, mötərizə açıb 23 üstə gəlinsin, 2 mötərizə 10 üstə gəlinsin. 1992 bölünsün